Ermənistanın Hraparak nəşri 57 kvadrat kilometrlik ərazinin Azərbaycana veriləcəyini iddia edir. Nəşr yazır ki, Ermənistan ərazisi SSR vaxtında 29,800 kvadrat kilometr idi. Lakin baş nazir Nikol Paşinyan bir müddət öncə bu rəqəmin əslində 29,743 kvadrat kilometr olduğunu dedi. Məhz ondan sonra artıq ölkə ərazisinin Paşinyan açıqladığı rəqəmlə ifadə edilməsinə başlanıldı. Bundan əvvəl Ermənistan parlamentinin spikeri Alen Simonyan da ölkəsinin Azərbaycan ərazisinin 110 kvadrat kilometr hissəsini öz nəzarətində saxladığını açıqlamışdı. Hraparakın iddiasına görə baş nazirin qeyd etmədiyi 57 kvadrat kilometr ərazinin yaxın gələcəkdə Azərbaycana verilməsi nəzərdə tutulur. Bu səbəbdən Ermənistan torpağı kimi təqdim edilmir. Sözügedən ərazinin Zəngəzur dəhlizini əhatə edəcəyi güman edilməkdədir. Bu barədə danışan hərbi ekspert Səxavət Məmməd deyib ki, demarkasiya məsələsinin həlli üçün müxtəlif xəritələr ortaya qoyulur. Məsələn, Azərbaycan tərəfi daha çox irəli gedərək 1918-1920-ci illər SSR-nin çəkdiyi birinci, ikinci xəritələri sonda 1970-ci illərin xəritələrini qeyd edirdi. Bütün bu xəritələrdə ərazilər fərqli kvadratlarla göstərilib. Ümumiyyətlə, Hraparak nəşri və erməni müxalifəti rəsmi İrəvanın Zəngəzur dəhlizi dediyimiz ərazisini Azərbaycana verilə biləcəyini düşünür. Bu hüquqi baxımdan da mümkün variantdır. Çünki SSR dönəmində həmin ərazi məhz Azərbaycana aid olub və buradan Ermənistana dəmir yolu xətti fəaliyyət göstərib. Müharibədən sonraki dövrdə isə sözü gedən dəmir yolu tunelləri dağıdılıb. Yəni bu məntiqlə həmin ərazinin bizə geri verilməsi də mümkündür. Lakin Ermənistanın baş naziri Nikol Paşinyanın buna getməsini mümkün hesab etmirəm. Paşinyan seçkilərdə qələbə qazanaraq belə bir addım ata bilərdi, amma təəssüf ki, erməni müxalifəti artıq indidən məsələnin üzərinə düşüb. Ona görə də hazırki məqamda ərazilərin təhvil verilməsi bir o qədər də real görünmür. Ümumiyyətlə, tərəflər arasında torpaq mübadiləsi ilə bağlı xeyli problemlər hələ də qalmaqdadır. Qazağın 3 kəndinin verilməsi, Kərki kəndi və Gədəbəyin Başkənd bölgəsi məsələsi var. Paşinyan da bunu tez-tez dilə gətirir. Erməni politoloqlar qeyd edirlər ki, Kərki və Başkəndi dəyişmək lazımdır. Düşünürəm ki, sadalanan prosesləri seçki qabağı mərhələdə tənzimləmək çətindir. Müxalifət isə bunu Paşinyanın əleyhinə çevirməyə çalışır. Gələcəkdə məsələ ilə bağlı mübahisəli məqamlar ola bilər deyə hərbi ekspert Səxavət Məmməd bu barədə danışıb.